BMT Başkatibinin köməkçisi Xalid Xiyari Təhlükəsizlik Şurasının Belqradda keçirilən iclasında münaqişə tərəflərini mülki obyektlərə və mülki şəxslərə hücum etməməyə çağırıb. Bununla əlaqədar Rusiya mətbuatı məlumat yayıb. Biz həm Ukraynada, həm də Rusiyada şəhər, qəsəbə və kəndlərə bütün hücumları bir mənalı şəkildə pisləyirik, deyə o bildirib. Xiyari əlavə edib ki, mülki şəxslərə və infrastruktura hücumlar beynəlxalq humanitar hüququ pozur. Bunlar qəbul edilməzdir və dərhal dayandırılmalıdır.